Leyli. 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 Leyli kızım buradasın. Yaxşı. Sakit ol. Gedin, heç birinizi görmək istəmirəm. Sən sakit ol, biz gedirik. Amma sən çıx bayra, yaxşı? Çıxın bayra, gedin. Leyli, qurban olum sənə. Biz sənə görə narahatıq. Niyə belə eləyirsən, axı? Aç qapını. Leyli, qapını aç, kızım. Nə olub burada? Leyli girib hamama, qapını bağlayıb açmır. Mən bilirəm. Leyli, çıx bayra, danışaq. Çıxın, gedin, nə olar? Çıxın, gedin, nə olar? Çıxın, gedin. Seycan, sən bilirsən də, mən səni çox istəyirəm. Sən bu evə gələndə hər şey dəyişdi. Hər şey tamam başqa cür oldu. Mən istəyirəm ki, indi sənin bacın, qardaşın olsun. Seycan, sən mənim qızımsan. Mən də sənin ananam, hə? Bilirsən, mən istəmirəm sən özü pis hiss eləyəsən. İstəyirəm mənə anan kimi görəsən, çox istəyəsən. Sənə söz verirəm, həmişə yanımda olacam. Mənə anan biləcəksən. İsmail, qapını açmaq lazımdır. Qurban olum sənə, bir şeylə qapını aç. Birdən halı pis olar orada. Çəkiləyin. Leyli. Kızım. Leyli.
Leyli, niyə belə eləyirsən axı? İşdirsən bizə. Sakit olun. Leyli. Ver onu mənə. Ver. İsmail. Bax. Kimisə günahlandırmaq istəyirsənsə, məni günahlandır. Məni öldü. İsmail. Bir dəqiqə deyəm. Bax, o şalan götürməyinə mən icazə vermişəm. Mən eğer razılıq verməsəydim, heç kim götürə bilməyəm. Öldürmək istəyirsənsə, məni öldür. İsmail. Bir dəqiqə. Kimi günahlandırırsansa, bilmirəm. Amma mən eləmişəm həmsə. Heç kim buna razılıq verə bilməzdim, mən vermişim. Başa düşdün, mənim deyatım mənası sənsən, mən səndən sonra necə yaşaya bilirəm? Başa düşürsən mənim. Sənə söz verirəm ki, heç vaxt öz anavın yoxluğunu hiss eləməyəcəksin. Mən həmişə sənin yanında olacaq. Ana, buna bax. Sən mənə ana dedin. Fərid, Selcan mənə ana dedi. Hə, eşitdim. Atağın balası ana dedi. Hı? Hı? Ana. Ayça, qurban olaram sən. Ben... Sakit ol, kızım, sakit ol. Sakitleş. Sakit ol, qadın alım sən. Sakit ol. Çok bizim hakkım. Kızım. Niyə belə özünü üzürsən? Hər şey qarşıdadır. Sənin hələ... Hər şey qarşıda deyil. Var. Mənə bax. Leylə, eşidirsən mənə. Qarşıda sənin uzun bir ömrün var. Eşidirsən. Yoxdur, eşidirsən. Qızım. Ana, çıx ki. Axı, qızım. Xayş edirəm, çıx ki. Leyliyin yanına gedirsənsə, getmə. Necə yəni getmə? İndi əsəbidir də, gərgindir. Səni görüb biraz da əsəbləşəcək. Sevinç. İsmail, başa düşmürsən sən. Bu dəqiqə ondan uzaq olsan yaxşıdır. O mənim yoldaşım deyə orada canı ilə əlləşir. Mən necə ondan uzaq olam? Nə oldu Rəhilə? Çıxartdı məni otaqdan. Dedi, heç kimi görmək istəmirəm. Görürsən, İsmail, heç kimi görmək istəmir. Heç səni də görmək istəməyəcək. Sən də heç olmasa biraz səbirli ol.
Nədir dadaş? Tamam. Sözü bir denən, eşidirəm. Naxşıqırsan, ha? Haradasan, yer bir de gəlim. Dadaş, istəmirəm, tək qalmaq istəyirəm mən. Sənə tək qalmaq olmaz. Dadaş. Oturmuşam həmişə oturduğumuz kafədə. Ataş, nə canım, dur gəl bura. Hirsli başda ağıl olmur. Əsəbləşir bayaq kişi. Ana, üçər getdi. Hə, elə indi çıxdı. Dedi, Sevinç ilə gedirəm. Hə, gəb götürəcəm birazdan. Bilsən, nə oldu? Nə oldu? Selcan Ülkəri ana dedi. Ana dedi? Hə. Nə yaxşı. Bax, gördün, mən sənə dedim ki, hər şey yaxşı olacaq. Gəl, qızım. Hoş gəlmişsən. Dayan, görüm. Nə olub, Ülkər? Selcan mənə ana dedi. Doğrudan? Sevinç xala, mən... Mən indi səni elə yaxşı başa düşürəm ki... İndi mən sənin yaşadığın həyatı yaşayıram. Sevinç xala. Hə, Ülkər. Ana. Kızım. Kızım mənim. Mən bundan sonra sənə ana deyəcəm. Gözəl qızım. Əziz qonaqlar. Qonaqlar. Bura niyə yığılmışıq? Deyim də, mən kitab yazmışam. O kitabın da adı Ögey anadır. Yox, cümləni düz qurmadın. Bəs necədir? Bax, burada necə yazdım. Bugün sizə ikinci kitabımı təqdim edirəm. Romandır. Adı da Ögey anadır. Gördün, burada belə yazdım. Hə, yadıma düşdü. Ümidin yaddaşı yaxşıdır. Dayan deyim sonra, yadımdadır. Sonra nə dedim? Sonraki cümləni denən? Sonra, bəzən bizim həyatımıza yad insanlar... Bəzən bizim həyatımızda elə yad insanlar... Bəzən bizim həyatımıza elə yad insanlar gəlir ki, onlar doğmalardan da yaxın olur. Kitabım da elə bundan danışır. Düz dedim. Hə, bax, bu cümlə yaxşı yadındadır. Çox sağ ol, Vəfa. Sən olmasaydın, heç deyə bilməzdim bunlar. Yox, niyə ki? Biz çoxlu məşq eləyəcəyik, səndə də yaxşı alınacaq. Vəfa. Hə. Buradakından da çox adam olacaq səncə oradan? Hə, əlbəttə ki. Lap çox. Həyəcanlandı mı? Yox. Bu qədər adam olsa ümid danışa bilməyəcək. Danışacaqsan. Biz səninlə çoxlu məşq edəcəyik, səndə də yaxşı alınacaq. Hə? Hə, sən mənim yanımda ol. Məndə hər şey alınacaq. İndi görə məşhurlaşandan sonra sən mənə yanımda olacaqsan. Hə, Ümid, məşhur olanda da sən yanımda olacaq. Mütləq. Məşq eləyək yenə? Hə, gəl bir də. Buradan başlayaq. Hı-hı. Bugün sizə... Bugün sizə
təqdim edəcəyim kitabın adı Ögey Anadır. Çox sağ olun, doktor. Əziyyət çəkməyin. Hər şey yaxşıdır, mən özüm gedərəm. Narahatçılıq yoxdur, Kərim müəllim. Əsas siz bizdən razı qalın. Nə danışırsınız, siz burdan narazı getmək olar. Çox sağ olun. Buyurun. Keçin, gedən. Olun, Amir. Salam. Necəsiniz? Nə var, nə var? Şükür Allah, yaxşıyam. Samirdən nə xəbər? Samirdən yenə heç bir xəbər yoxdur. Heç harada olduğumu belə bilmirəm. Mən keçən dəfə demişdim, yenə deyirəm. O hisli başda ağıl olmur. Hər şey eləyə bilər o. Çox xahiş edirəm. Bir şey olsa xəbər edin və ehtiyatlı olun. Arxayın olun. Gözümə dəysə qulağından tutub birbaşa gələcəm sizin yanınıza. Amma mənə elə gəlir ki, daha sakitləşibdir. Heç yerdə gözə görünmür. Tək səndən olsun, Namik. Oldu, görüşərik. Yaxşı, sağ olun. Şey, sağ olun. Aclığın var? Çörə yeməmişəm. Yey də, nə istəyirsən? Nə bilim, Allah verəndən nə olsun. Yaxşı, hər şey var da, ye. Qaqaş, kimsə var burada? Dən zəhmət çək də bura. Yaxşı arağın var. Ver. 750 gəti də. Ataş, lazımdır öyle. Nəsə lazım olsa biz sənə özümüz deyərik. Yaxşı. Neyisən, alacaq? Sən nə edirsən, he? İçmək istəyirəm, körsən, ha, sən? Ay, içənlər ağ günə çıxıblar göyə. Allah, rahatlaşa bilmirəm də mən, içmək istəyirəm. Ha, tüpürüm elə rahatlığa. Ha, neyniyim indi mən? Ha, heç nə, sakit ol. Allah bilmirəm də qanmırsan, ha, sən? İçəndə düzələcək. Ha, get tullan, he. Gedirəm, mən başqa edəcəm. İsmail! İsmail! Nə var? Ağa git! Dadaş! Allah, əl çək də məndən. Hara gedirsən? Dadaş, qoyacam sənə, əl çək məndən. Vur da. Allah, vuraram da, elə demə. Ə, kişisən vur. Allah, elə demə mənə. Ha, vur da. Rahatlaşdın? Rahatlaşdım. Bu nə həyat deyə biz yaşayırıq. Yaxşı olacaq hər şey. Leyli də bir gün başa düşəcək ki, hər şeyi ona görə eləyirsiniz. Hər şey yaxşı olacaq. Qoymadına bir dəqiqə sakit oturaq. Ülkər, nə olub sizə? Hə? Nə olub axı sizə? Ana. Hə? Leyli özünü öldürmək istəyib. İsmail qoymayıb. Nə danışırsın sən, niyə? Uşağını götürüblər deyə. Özünə gələ bilmir. Yazsa qız. Əsas o da indi hər şey yaxşıdır. Qalxım otağa. Selcan yatdı. Hə. Dəhşət. Allah, sən özün kömək ol bu uşaqlara. Axşamı xeyir.
Nə oldu? Bugün təcilidir. Nə məsələdir? Hə, təcili demir. Nədir bu? İşin sənədləri. Malların siyahısı. Və? Və mən gedirəm Emil. Cəmrəni götürüb gedirəm buralarda. Bu işdə mən yükləyirsən, hə? Səndən başqa kimi var ki, Emil? Ə, zərfi deyirəm, hə? Həyatı yaşa, kəminə. Elə bilirdi mən başa düşəcəksən, ona görə sənə demədən sənədləri də hazırlamışam. Təqrib bilirəm, ha, evdə nə söhbətlər gedir. Amma bir şey deyim incimə. Başqalarının dilini oturdursun, elə başqalarının həyatını yaşayacaqsan. Yox, Emil, bilirsən, başqalarının dediyi mənə üçün maraqlı deyil. Amma qaldı ki, evdəkilərə onları da başa salmışam, çox şükür, mənə başa düşürlər. Hə, işin də olacaq, narahat olma. Yaxşı, gedə otura bir yerdə, sənədlərlə baxaq. Yaxşı, gedək. Nə olub, oğlum? Görüm, aralaşmısan sən? İsmail, sən kimsən? Leyla nə? Söz soruşmuram səninlə. Danışmalıyam Leyla ilə. Bu vəziyyətdə Leyla ilə danışa bilməzsən. Leylin yerin də mənə aradadır. Leyli heç kəsi görmək istəmir. Heç kəsə, amma mən heç kəsi döyüləm. Bildim, mən o ayrıyam, yoldaşıyam bana. Səndən xaric eləm, deyim əmə. İsmail. Xaric elədim də, olar, mümkündür. Sən işitmirsən, mən nə deyirəm? İsmail! Otur, danışa. İsmail, çıx, get. Səndən xaric eləm, otur. İstəmirəm mən səndən danışma. Mən bağışda da eləyir, olar. Mümkündür yəni. Nə olub sənə? Heç nə olmayıb. Dalaşmısan sən? Dalaşmamışam, səndən xaric eləm, mənə bağışda. İçmisən, İsmail? Leyli, qurban olma bağışda. Mən neynəmişəm, Zəbri? Amma sənin yaxşılığın üçün olur. Yaxşılıq dediyin uşağa götürmək idi. Deyirsən, mənə niyə belə... İsmail, çıx, get də, qurban ol. Mənlə belə danışmıyım. Danışmaq istəmirəm də, çıx, get. Niyə belə edirsən? Çıx, get də. Qurban olum da, mənə bağışda da. Leyli! Ay, Leyli. Axşamdır da, gedək bəlkə. Bu vaxtı kimdə evdən çıxan? Mənim başqa işim yoxdur onsuz da. Sən işdə, səhərdən axşama kimi onsuz da buradasan. Ay, sağ ol. Ona görə də mani olma. Oturmuşam da, evə gedib nə eləyəcəm? Geyim heç olmasa su alım, pişdim maşında. Hə, al, gəl. Bir şey alım sənə? Yox, heç nə lazım deyir. Mənə bax, ağıllı olaq. Nə eləyəcəm ki? Gəlim indi. Yaxşı. Leyli. Nə istəyirsən? Danışmaq istəmirəm mən səndən. Mən səndən üzr istədim də niyə uzadırsan? Niyə başa düşmürsən ki? Üzr istəməklə hər şey həll olunmur. Sən mənə ümumiyyətlə başa düşmək istəyirsən? Yox, başa düşmək istəmirəm. Hara gedirsən? Ay, Leyli. İsmail, dayan, görüm. Niyə dayanmalıyam? Gedir axı, mən onu dalınca gedim. Xahiş edirəm, sən getmə. Mən özüm gedirəm. Uzatdıqca bir-birizə hörmətimiz dayı da azalır. Nə sən başa düşürsən, nə o başa düşür. Belə eləyirsən, qızım. Sevinç hala, bilmirəm, dayı neyniyimə. Hər şey üst-üstə gəldi, hər şey. Bilirəm, qızım, bilirəm. Amma biraz sakit ol. Bir tərəfdən uşaq, bir tərəfdən xəstəliyim. Bilmirəm, neyniyim. Leyli, gözəl qızım. Amma görürsən ki, bax, ayaq üstəsən, yaşayırsan. Buna görə gərək Allaha dua eləyəsən. Hər gün şükür eləyəsən, qızım. Mənə bax. Biz sənə görə bilinədik. İstəyirik ki, sağalasan. Sevinç hala. Mən sağalmayacağım, qurban olun. Bunu yadda saxlayın. Mən sağalmayacağım.
İsmail. Belə eləməklə Leyliyə kömək eləyə bilməyəcəksən. Bilirəm. Bəs onda nə eləyirsən? Bilmirəm. Başa düşürəm ki, belə olmaz, amma bilmirəm nə eləyirəm. Mən gedim onların dalınca. Kimdi? Leyli. Gördüm, Sevinç onu yola gətirib. Hacan, haradasan? Nə oldu bana? Samir. Ne?